Nəqliyyat intellektual idarəetmə mərkəzi Avropa oyunlarından sonra da küçə və prospektlərdə tıxacların yaşanmaması üçün bir sıra tədbirlər planı hazırlayıb. Bu barədə ilə mərkəzin əməkdaşı Şəfa Mehmanqızı məlumat verib. Əslində ümumilikdə götürdükdə bəli, konkret yenə küçə və prospektlər var. Sadəcə müəyyən səbəblər baxımından müəyyən vaxtlarda həmin küçələrdə dəyişiklik eləmək mümkün olur. Nəqliyyatın ən çox sıx rastlandığı küçələr, prospektlər statistik olaraq nəticələr çıxarılır, mütəxəssislər tərəfindən araşdırılır və işıqforun işığında dəyişiklik etməyə ehtiyac varsa, yaşıl işığın yanma sürətini, vaxtını artırmağa ehtiyac varsa, həmin işıqforların işığında dəyişiklik edilir ki, nəqliyyat axını dayanmasın.